Hətta bir dəfə bir qardaşım birinə deyirəm, bax deyirəm Allah Azze ve Celle insanların beynini elə idarə edir ki, hamı birdən demir ki, biz Moskvaya gedək. Yoxsa tıxac olar, tıxacdan dayanmaq olmaz. Samolyotların tıxacından, nə bilim maşından. Hamı desə ki, mən misal üçün filan prospektə geçsən, basa-basdan dayanmaq olmaz. Allah Azze ve Celle görüncə idarə edir insan. Hər kəs öz yerini tutur. Təsəvvür elə, heç ara tıxac yaranmır, yəni o dərəcə. Gör Allah Azze ve Celle necə bölüşdürüb. Ruziləri Allah da bölüşdürüb. Və mə min dəbbətin fil ardı illə aləllah rizquhə. Elə bir canlı yoxdur ki Allah onun ruzisini verməsin. Ən xırda həşəratlardan tutmuş, ən böyük balina gün ərzində tonlarla yiyir. Tonlarla, 15 ton çək, 150 ton çəkisi var. 150 ton çəkisi o. Gün ərzində tonlarla yemək yiyir. Allah Azze ve Celle dənizdə onu ruziləndirir. Allah Azze ve Celle milyon tonlarla dənizdən bizə balıq verir. Orada yenə yaradır balıqlar. Görür Rəbbimiz nə qədər qüdrətli. İnsan heç düşünür. Əfə həsibtum mənnəmə xalqnakum əbəsən və ənəkum ileynə lə turcaun. Siz elə bilirsiniz ki, boş-boşuna yaranmışsınız, sonra bizə qaytarılmayacaqsınız. İnsanların ibrət almağı üçün hamısı. Allah ibrət qoyub. İnsan düşün, insan təfəkkür elə. Bir gün öləcəksən, gələcəksən Allahın huzuruna. Allah hamımızı əff eləsin. Allah bağışlasın bizi.